da sıkılar. Nerede? Hele bu. Eskarlarının adına bak. He. Hele buna bak. Bunu da koyup kasırlar. Hep oyumuzu yırası sorun böyle. Tanınmış idmançı Şamil Zeynallı, gördüğünüz videonu dünən öz Instagram hesabında paylaşmıştı. Bundan sonra o əskərlərimizi təhlükəyə atdığı səbəbilə sosial şəbəkələrdə tənqid hədəfi olmuşdu. Bugün isə o, ordunun təhlükəsizliyinə xələl gətirəcək materialların sosial şəbəkədə paylaşdığına görə inzibati qaydada 10 gün müddətinə həbs edilib. Kam, əqqabiyə bax, orada qəşəng yazıb. Bu şey don olub nişanında geyinmiş, gələ xınə yatıcında. Gel. Komandir olur. Burada komandirin evi olup görəsiz deyəsən, hə? Ya. Hərbi komandirin evi olup. Gidək. Aşağıya çəkmişsən, hə? Hə, hə, hə. Kəbran sən. Haram. Haram. Hərbi komandirin qonaq olubsa, qonaq olubsa, tanış batalyonu ilə. Hərbi komandirin arvadını istəyir. Salam deyin, herkese salam deyin. Öpürüm sizi, kardeşler, bazılar. Allah ömür versin. Kardeşimizdir. Sağ olsun.